Deməli davam eləyə uşaqlar. <coughs> şəkil necə əlavə olunur? Ümumiyyətlə bir şey deyim. Bütün səhifələrə şəkillər bu formada əlavə olunur. Yəni şəkil əlavə etmənin üsulu budur. İndi gələk o bayaq dediyimiz sistəmə. Mən istəyirəm sona davamını oxu deyilən bir düymə qoyum və davamını oxuya klik eləndə avtomatik olaraq bizi vikipediyə atsın. Buna da linklər deyirlər. Deməli yazıram nə? Bir dənə ilk olaraq H da ki 5 yazıram başlıq kimi. Gəlirəm bunun içərisinə yazıram ki ATQ və ATQ-nin içərisinə yazıram davamını oxu və 3 nöqtə. Adətən də ora 3 nöqtə qoyurlar. Da yaddaşa verirəm. Yaddaşa verdikdən sonra burda indi mən refresh edirəm. Ez danacaq bura bu hissəni. Görürsüz burada davamını ox sözü çıxdı. Görürsüzmü? Və Mən burdan Vikpediyanın linkini kopyalayıram. Gəlirəm, keçirəm href-in içərisinə, href atributunun içərisinə və səhifəni save eləyirəm. Bir də mənə fikir verin. Baxın, a yazdım, href yazdım. Bunun içərisinə getmək istədiyim səhifənin ünvanını verdim. Aydındı mı? Və içərisinə də ekranda görsənməsin istədiyim hissəni yazdım. Aydındı mı? Okay. Yəni və avtomatik olaraq bunu nə edir? Mən bunun üzərinə gəlib klik eləyəndə məni Vikipediya səhifəsinə alətəcək. Baxın, geri getdim, klik elədim, Mənatlı Vikipediya səhifəsinə. Aydındırmı? İndi burada bir dənə nüans var. Mən istəyirəm ki, baxın, klik eləyirəm, mənim öz səhifəmdən çıxır, atır məni Vikipediyə. Mən istəyirəm ki, təzə səhifədə, yəni bir dənə təzə tab açsın Vikipediyanı burada yazsın. Mənim öz səhifəmdə də qalsın ünsə nə edirəm? Gəlirəm yazıram ki, deməli target burda bir neçə üsul var. Burda blank yazıram. Məni hal-hazırda götürəcək, nə edəcək? Klik elədikdə yeni səhifədə baxın Paris burdadır. Klik eləyirəm, yeni səhifədə Vikpediyaya yönləndirir. Bura qədər sual var mı? Səsim gəlirmi? pağənin səhifədə açmırdı hə elə ancaq ə, parisin özündə açır. Burada blank yazmayın da parent olaraq götürür. Parent olaraq da götürəndə də olduğum səhifəni referans verir. Aydındır? Amma yox, mən bura gəlirəm, birbaşa yazıram nə? Yeni səhifəyə get və avtomatik olaraq bu formada yeni səhifəyə gedir. OK. Bə də bu title yazmışdı yuxarıya. Harda idi şəkilə? O titleı burada yazmaq olar. Gəlirəm bura yazıram title. Yenə də yerin önəmi yoxdur. Deyirəm ki, hara? Wiki pedia gedən səhifə. Bakı ki, baxın, üzərinə gələndə diqqət elə. Aha, Vikipediyə gedən səhifə adlı bir dənə yazı çıxmış olur. Sual var mı bura qədər? Xeyr. Yoxdur ki. Okay. İndi mən burada bu linklər təkcə bu formada deyil ya, mən bura ə, ancaq ə, belə deyə də sayt ünvanı verməliyəm. Burada bir də home səhifəsi yaradaq. İçərisinə yazıram h1 home. Bunu sadəcə test üçün yazıram. Baxın, burada Wikipedia sözünü silib href-in içərisində .home yazsam, ./ home.html yazsam, nəy niyəcək? Məni home.html-ə atacaq. Bir də fikr verin. Görürsüzmü? Yəni mən bura nə versəm ora yönləndirəcək məni. Aydındır? Başa düşdünüzmü? Sual var nəsə? Xeyr. Okay. İndi dəyənirik. İndi mən istəyirəm bir də ki, bu şəklinə klik eləyəndə məna şəklin böyük variantını yeni səhifədə açsın. Bunun üçün nə edirəm? şəkli atəqinın içərisinə alıram. Baxın, atəqin burada açıldı. Şəkli qoydum atəqinın içərisinə. Görürsüz? Ay indi baxın, atəq burada açılıb, burada bağlanıb, şəkil bunun içərisindədir. Və burada gəlirəm şəklin ünvanını verirəm. İmincin içərisində photo.1. Yeni səhifədə açılması üçün nə yazıram? Blank. Oy. Nə yazıram? Deməli, Tənkit. Tənkit qoy. Laq. Yaddaşa verdi. Baxın, e, bu hissədən fikir verin şəklin istə. Şəklinə klik eləyirəm, məni yeni səhifədə şəklinin üzərinə atır. Aydındırmı? Görürsüz? Suallar mı burayla bağlı? Başa Mən zəhmət olum ki, də bunu başdan deyər düzə. Baxın, mənim etmək istədiyim nədir? Şəklinin üzerinə klik eləndə məni yeni səhifədə şəkil mənə yeni səhifədə şəkilə atsın, düzdürmü? Doğrudur. Bir növ şəkillər link verməliyəm də, düzdürmü? Bunun üçün nə edirəm? Link vermək üçün olan teqi götürürəm. Burda açıram, burda bağlayıram. Həmin o şəkli də bu teqin daxilinə qoyuram. Avtomatik olaraq bu şəkli klik eləyəndə bu teq tətiklənmiş olur və bu teq də tətiklənəndə mənə yeni səhifədə bu şəkli göstərir. Başa düşdünüz? Yəni bu ATQ özü yeni səhifə açmaq üçündür, hə? ATQ yeni səhifə açmaq üçün deyil. ATQ səhifələr arası keçid etmək üçündür. Hə. Yeni səhifədə açılmasını təmin edən targetdir. Aydındır? Bən hə. Okay. İndi gəlin belə eləyək. Mən istəyirəm ki, davam edək. Bu linklərla bağlı məsələ aydın oldumu? Bəkləyin, bağlı nə sual var mı? Yoxsa davam edək. İndi mən istəyirəm ki bu P var, bu P-yə P-nin belə deyək də bu ıı, hərflərinə ölçü verim, rəng verim vəsait. Bunun üçün nə edirəm? Gəlirəm P-nin üstündən bir dənə font teqinə açıram. Bu arada font tagi də köhnə taglərdən, amma hal-hazırda e, belə deyək də sizin üçün sıxıcı olmasın deyə HTML bunu göstərirəm. Həm də ki, bəzi köhnə support saytlarda işləyir. Yəni siz düşünməyin həmişə sizə təzə saytlar gələcək. Bəzi saytlar olacaq ki, işlədiniz yerdə baxacaq siz 10 il bundan qabaq yazılıb. Ən çox mən də mod dişi ilə qarşılaşıram bundan. Amerika da layihələr var. Düşündük ki, biz belə deyək də müasir e, ölkədə hər şey müasirdir. Amma orada belə lay bəzi layihələr var ki, 80-ci yllərdə 90-cı illərdə yaradılır və həmen e, layihələr elə də köhnə versiyadır. O qədər böyükdür ki, yenidən heç kim onu update eləmir və köhnə e HTML-də işləyir. Aydındırmı? Yəni bu kimi şeylərlə qarşılaşa bilərsiz. Font teqin içərisinə aldım bütün P-ni. Baxın, fontu burada açdım, burada bağladım. Və bunun içərisinə nə deyirəm? Deyirəm size. Size verirəm 30. Baxan, ölçü böyüdü. Fikir verirsinizmi? Aydındır. Yazının ölçüsü böyüdü. Və gəlirəm broccoli olsun nə rəng? Daha ki olsun white. Okay? Görürsüz burdadır. Aydındır? Və bir də burada son face bu dəge font verdi. Niyə gəb olə biləmədi mənim? Font family ola bilər. Font familydir. Font family CSS-də də burda font özi ola bilərsiz. Belə gəlir. Hı. Dəstəkləməyə bilər, amma burda font face olmalıdır. Font face deyə s elementinin adını düz yaza və yazmıya bilərəm və yaxud da Bəzən hə, OK, font face deyələ. Sadəcə e, burada verdiyimiz font burada dəstəklənmədi, understood. Arial e, və yaxud da orada Times New Roman falan var. E, e, yəqin ki, Word içində Word içdəb sizsə Word-də görməlisiniz. <laughs> word-də Şiriflər, görmürsünüz. Şriftlərin bəli, adlarıdır bunlar. Aydındırmı? Baxın, Arial, Times New Roman, Arial yazanda bu bu şey Georgia yazmaq istəyirsiniz deyil ki. Əslində Windows-da dəstəklənir əliyazısıdır. Georgia yox. Windows əliyazısıdır amma məktə dəstəkləmir. Siz yazsaz, sizdə işləyəcək bu. Bunu bir də test eləyərsiz özünüz də. OK. Deməli nədir? İndi bir də linklərin sonbi halı qaldı, onu da göstərim bu linkləri. Baxın, aşağıda burada link var. Üstə görürsünüzmü? Burada davamın oxu sözü varı orda. Gəl bunu da h3 eləyə, kəşbəş eləməyə, h3 eləyə, biraz böyük olsun. Bəki, burdadır. D. İndi mən istəyirəm ki burada səhifənin səyfə, səhifənin aşağısında bir düymə qoyum. Ona klik eləndə məni yuxarıya göndərsin. Yəni səhifə daxilində hərəkət elətdirsin. Bunun üçün nə edirik? Yenə AT-ni açırıq. AT-nin içərisinə yazaraq ki yuxarı get. Tamam. İndi link olaraq mən bura nə versəm, siz də yuxarı gedər. Gəlirəm yuxarı getmək istədiyiniz yerə aradı. Məsələn, mən istəyirəm ki, birbaşa bu Paris sözündən yox, burdan başlasın. Yəni şəkildən, şəkilin olduğu yerdən başlasın. Aydındırmı? Ona görə gəlirəm şəkilin içərisində bir dənə ID verirəm. Deyirəm ki, məsəl üçün top yuxarı əhtapda yaza bilərdik. ID-ni top verdiyimə görə gəlirəm bu aşağıda href var, href-in içərisinə bs yes, top yazıram. Or bu arada ID-yə istədiyimiz şeyi verə bilərik ha. Məlumatınız olsun. Siri də ki neçtəndən də gəlir. Deməli baxın yuxarı get düyməsi var, bura baxın. Klik elirəm, məni jar siz yuxarıya atır. Görürsüz? Gəlirəm aşağı. Yuxarıya da klik eləndə mən avtomatik olaraq yuxarı atır. Bu topu əgər burdan silib gətirib bura qoysam, baxın bu yazının olduğu yerə, o Parisyasın başladığı yerə. Aidı topdaysa avtomatik olaraq yuxarıya gedə klik eləndə məni həman o hissəyə atacaq. Bir dəqiqə, refresh edin. Klik elədik. Oy, indi bu sağ hardadır? 2 dənədir burada yoxsa? Mən bir dənə Command Shift R edəyirəm. Ha, hə, indi düzəldi. Bəzən yaddaşda qalır. Bu bizə problem çıxardı. Səhifəni refresh edib, bu da bir dənə baxaq. İndi linki bir dənə göstərəm sizə harda orada nə baş verir. Bu hissiyə baxın. Bu səhifənin öz linkidir. Mən gəlib burada düyməyə yuxarı get düyməsində klik eləyəndə bu hissədə avtomatik olaraq bu gətirir linkin sonuna die əlavə eləyir. Və linkin sonuna die əlavə elədiyinə görə avtomatik olaraq məni yönləndirir ara yuxarıya. Burax top 2 yazaq. Top 2. Gəlirik buranda top 2 elirik. O keçə gedib düşür bəzən. Gəldi, klik elədi. Hə, burda getmir də yuxarı. Aydındır? bu hissədədir. Baxın, bu yer çatmır deyə birbaşa bura ata bilmir, ən yaxın olan yerə yönləndirir bizi. Yəni bu hissiyə, səhifənin bu hissəsinə. Ctrl Z qaytarıb yerinə. Bir də bu hissəni üstündən təkrar keçək. Deməli, var linklərimiz neçə yerə bölünür? Bu A linklərdir. Linklərimiz bölünür 2 yerə. Sayt xarici linklər. Sayt xarici linklər hansıdır? Hər hansı bir Vikipediya-dan, Facebook-dan və ya hər hansı bir xəbər saytından düyməyə klik eləyir. E, klik eləyəndə getməsini istəyiriksə, bunu bu formada veririk. Aydınla. Sayt daxili linklər. Baxın, burada image. İmejin özünə link verdim və ya həm.html-ə link verdim. Yəni mən öz saytımdan başqa bir sayta link verdim. Aydındırmı? Bir də var, səhifə daxili linklər. Bu isə səhifəmin daxilində baş verən linkdir. Yəni linkə klik elirəm, məni yuxarıya doğru ələ atır. Yəni səhifənin yuxarısına doğru atır. Aydındırmı? Aşağı çətdiz bu hissəni. Hı. Sual var bura gedən nəsinə? Suallar. Çünki özüm düşəndə, yəni özüm düşəndə daha aydın olacaq mən. Çünki biraz belə Hı. çox onda qarışıb. Səbib, burada belə bir şey var. Bu təqdimatı anladığıça çox asan deyəm. Ona görə HTML-i tez bitirmək istəyirəm. Çünki qavaqda bizim div kimi JavaScriptimiz var. Mən sizi qorxudmaq üçün demirəm. Sadəcə vaxtımız çox olsun ki, JavaScriptdə daha çox ə, belə deyək də, şeylər öyrənək. Çünki orada çoxdur. Burada sadəcə HTML-də kodu yazırıq, içərisində yazılar görürsən. Mə JavaScript üçün məntiq də ki, dövrəyə gəlir. Aydındımı? Bu arada bir də mənə fikir verin. Mənim səhifəm böyüdükcə bu e, etimoloji sözü var. E, bu gəlib düşür bura. Mən bunu aşağıya atmaq üçün nə edirəm? Etimologiyadan sonra bir dənə breyk, bir dənə breyk qoyuram. Baxın, gəldi düşdü aşağıya. Bir dənə də breyk qoyum hətta. Biraz da aşağı düşsün. Aydınımı? Breyki də ötən dərsimizdə izah eləmişdik, də, düzdürmü? Doğrudur. Hı. Nə edirik? Mən istəyirəm bu PT-qi var, PT-nin yazıları, bu ağ yazılar mərkəzə doğru gəlsin. Yəni mərkəzdən yığılsın. Gəlirəm P-nin içinə, yazıram Əlayın. Nə? Mərkəz necə deyilir? Center. Baxın, yazılar mərkəzə doğru sıxıldı. Görürsüz? Hətta bunu belə eləyə bilərik. Bu H3 var, H3-ün içərisinə yazaram Əlayın mərkəz. Baxın, bu yazılar da gəldi, bura düşdü. Görürsüz, davamın oxu yazısı da gəldi, düşdü. Hə, mən indi bunların ikisi arasında məsafə qoymaq istəyirəm. Davamın oxu ilə yuxarı get arasında məsafə qoymaq istəyirəm. Bunun üçün nə edirəm? Davamın oxu hissəsi buradır. 66-cı sətir isə yuxarı getdir. Mən bura nə qədər boşluq qoyuramsa qoyum, bu onu qəbul eləmir. Amma mən gəlib bunun arasına Boşluğun kod qarşılığını yazsam. Boşluğun kod qarşılığı da budur. NB SP. Baxın bura bir dənə boşluq qoyur. Fikir verin. Mən bu NB SP-lərin sayını artırdıqca, ordakı boşluq da artacaq. Bu bilirsiz nədir? Biz deyirik ki, proqramlaşdırmada hər şeyin bir kod qarşılığı var. Baxın, NBSP də boşluğun kod qarşılığıdır. İndi zamanla bu kod qarşılıqlarını öyrənəcəksiniz belə. Bunları əzbərləməyə ehtiyac yoxdur. Sadəcə bilməyiniz kifayətdir ki, hər bir şeyin əslində öz kod qarşılığı var. Məsəl üçün, emojilər var, e? bunu e, mövzudan kənar izah eləyib. Baxın, W3C School emojilər emoji. Baxın, emojilərin belə rəqəm qarşılığı var. Fikir verin, bu şir şəkli var, e? Ay. Alə getdi mə? Demə yerə yəvə. Şir şəkli var, eh baxın. Şir şəklinin rəqəm qarşılığı budur. Da dərsi kod qarşılığı, rəqəm qarşılığı demək düzgün olmaz, kod qarşılığı. Mən əgər həmin o şəkli götürüb həmin o belə deyək də e, kodu götürüb buraya əlavə etsən Avtomatik olaraq burada bir dənə şirin şəkil çıxacaq. Görürsüz burada. Aydın dama? Və ya hətta mən bunu götürüb başqa bir texnikiçin əlavə eləsəm, orada ha, bu emojilərin bütün listini burdan görə bilərsiniz. Baxın, burada emojilərin kodlarının şey var. Hər birinin kodu var. Fikir verisiz burada. İndi biz bunu gələcəkdə istifadə edəcəyik. Sadəcə belə deyək də, mən qrupa yönləndirəm, maraqlı olsa bir dənə göz yazdırarsınız. Əslində emojilərin hər bir şeyin əslində proqramlaşdırmada bir kod qarşılığı var. Bu da onlardan biridir. Geri gəldiksə bu kimi ipuçlarını verəcəm ki, belə deyə də qaranlıq mövzular qalmasın. Bura qədər sual var mı? Yox. Düzdür, elə demədim. İndi yazı teqləri ilə bağlı gəlin biraz fərqli bir şeylər edək. Fərqli şeylərdən qəsdimiz nədir? Məsəl üçün burada fikir verin bəzi kiçiklər var ki, qara, məsələn, ilk paris sözü qara rəngdədir. İlk paris sözü qara rəngdədir. Qara yox, daha dəqiq desəm, jurnudur, biraz bolddur. Ona görə bunu bir dənə B teqinin içərisinə alırıq. Paris sözünü atırıq bu B teqinin içərisinə. Bir dənə fikir verin. Avtomatik olaraq o paris sözü baxın digərlərinə nisbətən bold çıxdı. Yəni qara çıxdı. Ədindinizmi? ə şey də var, Word-də də var. BT. B-nin üstünə klik seçirik sözü. B-nin üstünə klik eləyiriz, avtomatik olaraq sözümüz qara olur. Bun budalardan biridir. İkinci. Burada məhz şeylər, baxaq görək başqa nə var. Məsəl üçün bu arada bu BT-i var. BT-nin bir neçə şey ola bilər. İki variantı var. Biri adi mətnlər üçündür. Bir də tutaq ki, məsəl üçün bura. Buranı da bold eləyək. Baxın bu hissəni ünsnənilirik, gəlirik strong. Strong nədir? Bu da belə deyək, bir bold teqdidir. Baxın, bu da bold ələdi yazını. Fikir verirsiniz? Yazını bold ələdi. Amma aralarındakı baxın qalındır da digərlərinə nisbətən, düzdür? Aralarındakı fərq nədir? Aralarındakı fərq bundan ibarətdir. Bu yazı özündə heç bir açar daşımır. Yəni Google botları gələndə bu B teqdini görəndə heç nə eləmir. Yəni sadəcə oxuyub keçir, amma strong teqini görəndə onu yaddında saxlayır. Deyir ki, bu bir etiketdir. Bu bir vurğulu teqdir. Aydın dama? Başa düşdünüz? Başa düşdüm. Yəni bunu bir açar olaraq götürür. Ki sabahları siz belə deyəydə Google-da açarın daxilində, yəni strongun və yaxud indi bir azdan indi ym teq olacaq. Bunun daxilində olan sözləri istifadə edirsinizsə avtomatik olaraq onu eyniyəcək, gəlib bizim sayta yönləndirmə eləyəcək. İndi nə edirik? Bu bolt teqi, bolt teqindən əlavə bir də italic teqi var. Ondan danışaq. Italic teqi isə teqləri biraz məyilli formada salmaq üçündür. Burda iki dənə söz var. Baxın Paris sözü. Gəlin bunu italic formada yazaq. İ yazırıq, i ni açıb bağlayırıq. Bir dənə bu, bu sözə fikir verim, bu Paris sözünə. Ctrl S, ə, e, ay, yanlışdır. Kodu sevhəlməkdən sə. Ctrl S. Baxın, sağa doğru əyildi biraz. Düzdürmü? Fikir verdiniz? Digərlərinə müqayisə edəndə yəqin ki, fərqinə vardınız da onu. Bu i teqi bir də bunun digər qarşılığı var. Onu da göstərim. E m teqi. Bu nədir? m pies. Baxın, eyni eyni görüntünü verir. Fikir verisiz, bu da bu paris sözü ilə bu paris bu söz hər ikisi eyni görüntüdür görünüş olaraq arasındakı fərqi nə? Bu e i tığı sadəcə adi mətndir, italik mətndir. Bu tığı isə em tığısə nədir? Özündə bir açar daşıyır. Sabahları em tığın daxilində yazılmış sözü Google-da axtaranda avtomatik olaraq sizi bizim sayta yönləndirəcək. Aydındır? Daha doğrusu yönləndiriləcək, deməyə yanlış olar. O belə deyir də bizim saytı yuxarı sıralarda göstərəcək. Baxın Google-un yuxarı sıralarında göstərəcək. Aydındır? Bu da niyə işimizə yarayır? Bunun adı SEO adlanır. Search Engine Optimization. Bu nədir? Baxın burada görün neçədən W3 School emoji, neçədən məlumat tapılıb. Görürsüzmü? Bu məlumatlar içərisində İnternet istifadəçilərinin sizin saytı tapması nə olur? Birə çətindir də. Ona görə siz teqləri düzgün istifadə etməlisiniz. Əsasən də yazılardan söhbət gedir. Şəkillərin içinə qoyulmuş bu açıqlamalardan söhbət gedir. Baxın, bunları düzgün istifadə etməlisiniz siz ki, Google botları sizin saytı yuxarı hissələrə atsın. Aydın oldumu? Sual var mı bura qədər? Əli hey. müəllim. OK, sual yoxdsa davam eləyək. Deməli, ə, bulardan əlavə, bu teqlərdən əlavə, görək burada elə bir şey varmı? Məsələn, bu nədir? Bu nəyinsa açıqlamasıdır. OK, əla. Bu elə açıqlamaları göstərmək bir yondan yaxşı oldu. Baxın, burada GSY i h var da, harda da o? İndi onu tapaq bir dəqiqə. Görək bizdə varmı? Əslində tapmaq üçün buranı bir-bir axtarmayacağam. Gələcəm bunu kopyalayı, control command s, yəni control f eləyəcəm. Baş hərfləri yazasam: g s i. Baxın bura. Şifrəsiz burdadır. Gördünüz? Bunu vurdum, control f ilə axtarış. Deməli bunun bu sözün Əslində bir qısaltmadır da, düzdürmü? Bu söz bir qısaltmadır. Google botu gəldi, bizim sistemə girdi. Bu 3 dənə hərfi gördü, 5 dənə hərfi gördü. Nə biləcək ki, bu nə deməkdir, düzdürmü? Bilə bilməsi ki, bunun nə olduğunu. Doğrudur. Bəlkə elə o adi addı, bəlkə də sözdür, doğrudurmu? Biz indi bunu etiketləməliyik ki, bu əslində nəyinsə qısaltmasıdır. Qısaltmalar abreviatura deyildər, düzdürmü? A B B R Baxın, ABBR atırıq bura və gəlirik bura yazırıq title. Title-ın içərisində də nəyi yazırıq? Nən qısaltmasıdır. Bunun qısaltması. Düzdür? Avtomatik olaraq yapışdırdıq. Nə eləyəcək? Bizim sayta giririk. Command F. Command F yenə G S Y Okey, ha, hə, dey burdadır. Baxın üzərinə gələndə, yəni belə eləyək, üzərinə gələndə bunun bizə çıxardır ki, qeyri-safi yurt içi hasilat. Belə bir sözdür də. Altından da iki dənə bura xətt qoy. Baxın, altından da bunun bir vurğulu tək olduğunu göstərmək üçün altını da görürsüz siyah şey qoyub, nöqtələr qoyub. Ay dindimi? Suallarınız bura qədər? Xeyr, yoxdur. Okey. Ha, hə, bundan da başqa nə var? Bundan başqa, məsəl üçün adresləri göstərmək üçün teqlərimiz var. Məsələn, burada görəyə adres varmı? Paris şəhəri. Tutaq ki, Paris şəhərinin gəlin Paris bölgəsi, heç Paris şəhəri, Paris şəhəri sözünü gəlin adres olaraq qeyd edəyək. Bunu necə edirik? Avropanın Paris Avropa. Avropanı adres olaraq qeyd edəyək. Tutaq ki, bunun üçün nə edirik? Command X yazıram adres Artıq sistemə gələndə həmin şəxslər də sistemə gələndə Avropanı, ə, yəni Google botları sistemə gələndə Avropanı bir adres olaraq görür. Baxın, görürsüz və blog tipli tag olduğuna görə buranı zanit elib özü üçün. Aydındırmı? Başa düşdünüz? Təbii ki, bunu Avropa mən buran nümunəçi yazdım. Bunu adətən belə eləyirlər də. Səhifənin sonunda falan olaraq ünvanımız Baxın buralara bir yerə qoyurlar. Eee, gəldiyini yənirik. Adres. Bir dənə H5 yazaq. H5-in H5 yox, H1 yazaq. Yazırıq bura adres və yazırıq Bakı şəhəri, nə bilim, Nəsimi rayonu 23A sağçı. Baxın, Google botları artıq gələndə Bakı şəhəri, Nəsimi rayonu 23A-nı adres olaraq görür. Həm adresi olaraq görür, həm də nə olaraq görür? Başlıq teq olaraq görür. Yəni burada ikisi birlikdə cəmlənir. Sual var mı? Sual var mı? Xeyr, yox. Hə, xeyr, mənim. Çox çox keçmədi. Əslində asan tiyillərdi. Ona görə mən Bu günlər yazılarla bitirib növbəti etapda daha maraqlı etaplar var, videolar var, audiolar var və s. Var. ona görə oralara keçmək istəyirəm. İndi gəlin belə edək. Burda Paris sözü var, daha dəqiq etimoloji sözü. Bunun altından, sırf sözün altından xətt çəkək. Sözün altından xətt çəkmək üçün gəlirəm bura. Baxın, etimoloji sözü burdadır də. Bura bir dənə UT qoyuram, underliningin qısaldılmasıdır bu arada. UT-i qoyuram. Həmin bu elementdə UT-i necə? Yəni həmin o yazının da UT-in içərisinə atıram. Baxın, fikir verirsiniz? Nə baş verdi? Etimoloji sözünün altından xətt çəkdi. Oke. Okay. İndi gəlin belə eləyək. Burda Paris sözü var, Paris sözü. Var. Bu da bu. Qaliya. Qaliya xalqları var, Qaliyanın üstündən xətt çəkək. Bunu nə edirik? Gəlirəm Qaliya sözün Ctrl X elirəm, S teqi qoyuram. S teqin içərisinə Qaliya sözünü yazıram. Baxın, Qaliya sözü nə oldu? Avtomatik olaraq üstünə xət çəkildi və ə, bunlar adətən harda olur? Məsələn, o endirimlər olur. 5 manat yox, məsələn, artıq 3 manat. Nə bilim, fıl falan şeyə solun. Bildinizmi necə? Bu teqlərin hər birinin özünün mənası var. Bunun barədə bu mən bu teqlərin ətraflı və daha geniş formasını izah eləmişəm kitabda. Amma hal-hazırda belə deyək də bir növ işdə hansılar daha çox isti istifadə olunur? Onları göstərirəm. Aydın oldumu? Sual verməmirə qədər. Xeyr, yox. Tamam. Son 2 təqdə göstərim. Demək olar ki, ondan sonra bu gün nə demək istədiyim təqələr bu qədər. Növbəti etapda başqa təqillər keçəcək. 2 təqdən biri nədir? Biri bir də mənə fikir verin. Bəzi elementlər teqin yuxarısında yazılıb. Baxın bu 3 tutaq ki. Fikir verirsiniz? Yuxarı hissədə yazılıb. Yəni ez, hərfin yuxarısında yazılıb. Aydındırmı? Bunu biz necə eləyə bilərik gözümüzdə? Ki bu e, yuxarıya qalsın. Ctrl F. Əvə? Ardadır. Məsələn bu 17. şəhərində 17 var ya şəkildən sonra. 17 yazısı var burada. Burada. 17. yok bir şey. De burada. Bu biri buradaki biri. Mən isterim şehridir sözünü yuxarısına çıxardım. Bunun için ne inirəm? Bu biri buradan sil. Ctrl X eləyirəm. yazıram. Supreme soup. Yaddaşa verirəm. Baxın, bu söz qaldı yuxarıya. Fikir verirsinizmi? Görürsüz? Aydın oldumu? Eyni zamanda, məsələn, Parisin adını adını sözü var, ədını e? sözünü gəlin nə edək? Aşağıya salaq. Bunun içində nə edirik? Adını sözünü burdan silirik sub yazırıq sub. Sub yazırıq və baxın adını sözü düşdü teqin aşağı hissəsinə. Başa düşdüz nə etdik? Sub yazanda super premiumudur. Bunun yuxarıya göstərir. Bir də burada sub yazanda isə b ilə yazanda isə avtomatik olaraq nə edir? Aşağıya. Yəni indeksinə əlavə eləyir. Biri qüvvətə yazmaq üçündür, biri indeksə. E, Məsələn, bəzən düsturlar yazırıq, 2-nin iki, kvadratı. Onu bu formada yaza bilərsiniz. Bir də nə span əlavə eləyirsiz, adi mətn əlavə eləyirik, span span içərinə qoyuruq, tutaq ki, x. x-in üstünə 2 yazmaq istəyiriksə, bura yazırıq supremum 2. Yaddaşa veririk, baxın x üstü 2. Bəs bunun aşağısına bir dənə də 2 qoymaq istəyirik, nə edirik? Gəlirik bura bir dənə yazırıq sub vəradə 2 qoyuruq. Baxın sub 2. Bu da gəldi düşdürə aşağı hissəsinə. Sual var mı? Xeyr. Aşağı düşmədiyiniz hər hansı qaranlıq hissə varmı? Hey. Mən bu qap bunu yekunlaşdırmaq istəyirəm. Bu belə deyək də ə, dərslərlə, yəni bu günlük məncə kifayət idi, yetərincə təkcəşdik, yetərincə məlumat verdik. Bir dənə bir şey diqqətinizə çatdırım. Teqləri istədiyimiz kimi bir-birinin içərisinə qoya bilərik. Mən bu arada buranı alıram kommentə. Amma bir də nə qayda var. Tagləri bir-birinin içərisinə ala bilərsiniz dedik. Amma bir də qayda var. Nədir o qayda? Dia bilərsiniz. Inline tagin içərisinə heç vaxt block tag qoya bilməzsiniz. Niyə? Niyə inline -in içərisinə heç vaxt block tag qoya bilməzsiniz? Niyə buna icazə verilmir? Kimisə məntiqə çıxlaması var atılğanım. Blok teqinin çünki özün ayrıca bir alanı olur da ona icazə vermir inline içərisində olsun. Bəndə məsələ bir ölçü məsələsidir. Blok tipli teqlər səhifəni bütünlükdə tutur. Amma inline tipli teqlər isə sadə kontent qədər yer tutur. Məsəl üçün bir dənə inline tipli teq açıp içərisinə blok teq, yəni p teqin içərisinə, içərisində salam sözü yazsaz Bu bir növ ölçünün daşması deməkdir. Yəni məntiqsizdir. Heç bir error falan vermir ha. Sadəcə mantiqi uyğun deyil. Aydındımı? Ona görə biz deyirik ki, inline tipli teqinin üstünə blok qoya bilmərik. Qalan bütün teqləri bir-birinin içərisinə yerləşdirə bilərik. Aydındımı? Bir də son bir teqi deyim. Buna heç bayaqdan demirik. Fikir verin bura. Am burda bir dənə də əlavə bir hissə götürür aşağıdan. Antikça ə buradan, yəni buradan əlavə eləyirəm. H2 qoyuram antet ça. İndi mən bu sözlər var, is, bu sözləri əlavə eləmək istəyirəm. Amı istəyirəm ki, editorda hansı formadadırsa o formada düşsün. Bunun üçün P yazsam, içərisinə bunu əlavə eləsəm, məsələn buradan bir dənə başloq qoysam, buradan belə bir boşluq qoysam, burdan belə bir boşluq qoysam, heç bir önəmi qalmır da. Baxın, o özü üçün lazım olduğu yerləri götürür. Fikir verisiz, antikça. Baxın, mən ora nə qədər boşluq falan qoymuşam, heç birini tutmayıb, heç birini. Baxın, buradakı. Amma mən yazılan boşluqların HTML tərəfindən qiymətləndirilməsini istəyirəmsə, başqa bir yazı teqi olan p r e teqindən istifadə eləyərək r e Baxın, brauzerdə necə yazmışamsa o formadadır. Fikir verirsinizmi? Görürsüz? Bir sətirə yazdığım üçün bir sətirə yazılıb. Məsələn, baxın, burdan bir dəyə enter vurub boşluq qoysam, düşdü bir sətir aşağıya. Görürsüzmü? Aydındır? İndi siz deyə bilərsiniz, bax bu bir sətirə yazılmır, əslində bir sətirə yazılır. Sadəcə mən burdan word wrap eləmişəm. Baxın. Gördüz? Burda kimidir. Fikir verdinizmi? Səsim gəlir? Bəli, bəli. Kooperativə qədər çıxıb. Mhm. Ürün? Siz word wrap eləyəndə bunlar axı yığılmalıdır. Yığıldı da, dev də burdan. Amma bayaqları o word wrap-ın qarşısındakı çəkidi götürürəm. Yəni onu hə. sən Burdur, bu proqramın içində yığılır. Məsələn, mən Həl deyirəm ki, səhifədə yığılsın da, e, səhifədə. Burda, xeyr, burda, bura bu editorda edilən funksionallığın ora heç bir təsiri yoxdur. Siz bunu e, artıq səhifədə yığılmasını istəsənsə, bunu artıq P eləməlisiniz. P-nin məqsəd odur, bunu yığmasın, amma o P eləməlisiniz. Başa düşdünüzmü? Yalnız yəni, o düzgün teqi istifadə etməlisiniz. Başa düşdünüzməsə, bu tarix sözünü biraz qabağa gətirək. Baxın görürsüz tarix sözü biraz qabaqdan düşdü. Aydın oldumu? Başqa. Bu suala başa düşmədiyiniz, qaranlıq qalan nəsə varmı? Yoxdur. Okey. Deməcəklərim bu qədər. Bu günni yekunlaşdıraq. Nəsə sualı olsa qrupa yazın. Evdə yenə də burada elədiklərimizin bir-bir eynisidir. Amma məsələ şəhəri dəyişə bilərsiniz. Və bir də mən burada qısa və konkret göstərdim. Biraz öz yaradıcılığınızı qata bilərsiniz. Mən bir dənə şəkil qoydum, siz bir neçə şəkil qoya bilərsiniz. Nəm YouTube-a video, YouTube videosunun link qoya bilərsiniz. Yaza bilərsiniz ki, videonu izdə. Bu günlərdə bir çox şəhərlərin tanıtımı var da. Yəni daha səliqəli rəngləri seçə bilərsiniz, daha bəzəyici rənglər seçə bilərsiniz və s. Və teqlərdən düzgün istifadə eləyərək bir dənə özünüzün xoşunuza gəldi. Biz hər bir belə deyək də şəhər haqqında məlumat verin yazın. Oldumu? Məsələn, bu yazı var, e, Parisiyası. Bunu sağa gətirmək istəsəm, girirəm, nə edirəm? P-nin içərisinə align nə yazıram? right. Eee və burdan bunu burdan birin artıq yazdı. Yaddaşa verirəm. Baxın, bu yazı artıq sağa doğru sürüşdü. Fikir verdinizmi? Yəni istəsəz bu metoddan da istifadə edə bilərsiz. Belə, mənim deyəcəyim bu qədər. Əlavə etmək istədiyiniz nə sə var mı? Hə, müəllim, zəhmət olmasa bu dərsin videosunu sabahə yerləşdirə bilərsiz YouTube-a? Olar, sabahə belə deyək də. Bu gün axşama ya da ki ən gecə səhərləri, günortaya qədər yerləşdirəcəm. Mhm. Yaxşı, çox sağ olun. Əlavə eləmək istədiyiniz, soruşmaq istədiyiniz nə varsa, buyurun. Yoxdursa yekunlaşdıraq. Məndə yoxdur, çox sağ olum. Otela səni? Xeyr, məlləm. Onda, Günayxan, nə sələvə eləmək istədiyiniz bir şey varmı? Günayxan bizə eşitmir deyəsən. O <coughs> soruş. Tamam. Belə, ə heç, ə söz yoxdursa yekunlaşdıraq, sualları belə deyə qruptan alaraq.